Ha, dostlar bu ince almışız. Nasıl önce geçenindeyiz. Bizim doğma topraklarımız. Allah'a çok şükür. Menfur Ermenilerden torpaqlarımız işğaldan azad olundu. Allah Cənab Prezidentimizə dəyməsin, şəhidlərimizə rəhmət eləsin. Bu da bizim qəhrəmanlarımızdır. Allah rəhmət eləsin. Bu da bizim Həkəri çayımızdır. Bizim adı başkomandan İlham Əliyevimizdir. Bu da Həkəri çayıdır dostlar. Dələbir kəndi. Yaradı. Bizim Güləbirdən girişdir bura. Güləbir kəndinə. Düz Həkərinin qırağındayıq. Burdan artıq torpaqlarımızda bir Laçın havası durur. Ən azından Laçın havası, gözəl Laçın. Şeyh Laçın. Həkəri çayının üstündəyik dostlar. Bak, bu gördüyünüz Həkəri çayıdır. Şırhaşır axır. Çox şükür. Bugünkü günə çox şükür ki bugün torpaqlarımız işğaldan azad olundu. Allah Cənab Prezidentə dəyməsin. Adı başqanın komandanımıza, şəhidlərimizə Allah rəhmət eləsin. Bugün qanın bahasına, canın bahasına Azərbaycanın igid oğulları torpaqlarımızı işğaldan azad etdi. Çox şükür. Bizim qəhrəmanlarımızdır dostlar. Bizim Azərişığın işçiləriydi. Təmir bərpa işləri aparırıq. Kaş ne olaydı, ucun olaydı, rəhmətli Məhəbbət Kazımov gəlib Həkəri çayının üstündə bir Laçının deyə oxuyardı. Çox heyf, çox.